Biz müsəlmana qeyrət yoxdur. Yoxdur qeyrət, hay Mirzə. Bax, elə o müsavatın böyüyü usuqdayım var ha. Heç onda da qeyrət yoxdur. Səbr elə, onda qeyrət olsaydı, çoxdan qutarmışdı bizim Nikolayın törtöküntülərini. Səbr elə, bəy, səbr elə. Səbr elə. Əşi, biz müsəlmanın evin yıxan səbr döyül, bəs nədir? O da Hilyaşeviç cənabları çağırtdırıb hüzuruna, yəqin taxıl istəyəcək. Ömrüm boyu Nikolaya qulluq eləmişəm. İndi də gedim durum dılğır İlyaşeviçin hüzurunda. Bilirsən bəy, Denikin oturub Qafqazın başında İlyaşeviçin güclənməsini gözləyirlər ki, müsavatın xırtdəyini üzsünlər. Haa, Bakı neftini ələ keçirsin. Müsavat da ki, bilirsən də, güclənməyib, biz gərək ona kömək eləyək. Kimlə? Bizdə axı birri yox da, Mirzə. Birliyi sən yaratmalısan bəy. Mən? Bar ilahi! Səni tanımayana lənət. Axır ki, biz müsəlmanların da səsini eşitdi. A bəy, o təzə padişahın ismi şərif necə oldu? Müsavat? Müsavat padişah deyil, ay avam. Müsavat təzə hökumətin adıdır. O hökumətin ki, elə müsəlmanların hamısın bir gözdə görür. Xahı varlı, xahı kasıb. Bəs padişah? Padişah olmayacaq. Deməli, ara qarışın, məzəb itəcək. Ağzını xeyirliyə əkək ki, ara niyə qarışır? Sevinin ki, təzə hökumət gəlib, özü də öz hökumətimiz, müsavat! Hökmü Dərbənddən Naxçıvana kimi yeriyir. Sevinin, ay müsəlmanlar, gedin qurban kəsin, bayram eləyin! Bir də gördünüz müsavat, külü adlayıb keçdi bu taya, buradakı qazaq quzağın hamısını təpdi İrana! Qoymaram. Qoymaram müsavat, çürüm bu tayına ayaq bassın. Muğan da, Lənkəran da yüz ilə yaxındır ki, bizim imperiyanındır. Belə də qalacaq. General Denikin kimi arxamız var. Böyük Britaniya kimi müttəfiqimiz var bizim. Cənablar, müsavatla münasibətimiz aydın və dəqiq olmalıdır. Müsavat lideri Cənab Üsübəyev bilməlidir ki, zəif deyilik biz. Onların hücumunu dəf eləmək üçün hər tərəfli, hazırlıqlı 15 minlik müsəlləh ordumuz var. Şübhəli, görünənlərin hamısı dərhal həbs olunmalıdır. O ki qaldı müqavimət göstərənlər. Kimlədir?